röportajında. Burada onlar təkcə metro qatarı sürməyi öyrənmirlər. Bu təcrübə sürücülüklə məhdudlaşmır. Azərbaycan Memarlıq və İnşaat, Texniki, İqtisad, Neft və Sənaye Universitetlərinin tələbələri hər gün səhər saat 9-dan günorta 1-ə qədər Bakı metropoliteninin müxtəlif strukturlarında təcrübə keçirlər. Kompüterləşdirilmiş müasir, belə deyim ki, dünyamızda həmin avadanlıqlarla tanış olmaq və onların iş prosesində yaxından tanışırlar. Orada işləmək bacarıqlarının qabiliyyətləri onların yoxlanılır. İdarə aparatında var bizim, belə deyim ki, mühasibat bölməmizdə İqtisad Universitetinin tələbələri öz təcrübələrinə bölüşürlər. Eyni zamanda İnşaat Universitetinin tələbələri bizim tikinti sahələrimizdə təcrübə mübadiləsi edirlər. Bir aylıq təcrübənin sonunda fəaliyyətləri ilə fərqlənən tələbələr gələcəkdə məhz burada işə qəbul oluna bilərlər. Bizdə ixtisas metallurgiya mühəndisliyi olduğu üçün tamlığı pozmadan keyfiyyətə nəzarət üsullarını öyrənirik. Ümumiyyətlə, yəni biz metallardan ümumiyyətlə maraqlanırıq. Diaqnostika kompleksində də olur, xəttə çıxırıq, gecə tunellərə düşürük. Tuneldə qaynaq olunan yerlərdə çatları, problemləri araşdırırlar mühəndislər, biz də onlara praktikə olaraq bir baxırıq. Çox yaxşı nəticələr götürürük. Qurğulardan biri də teplovizyon nəzarətdir. Teplovizyon nəzarətdə biz tunellərdə, yarım stansiyalarda olan qızmaları müəyyən edirik və aidiyyəti olan texniki xidmətlərə yönəldirik. Tələbələrin əsas təcrübə yeri olan diaqnostika kompleksi Bakı metropoliteninin infrastrukturunu necə dəyərlər müayinə edir. Düzgün qoyulan diaqnoz baş verəcək qəzaların əvvəlcədən önlənməsinə imkan yaradır. Əgər tuneldə, kabeldə qızma, su axıntısı və digər problem varsa, o zaman diaqnostika qatarı onu vaxtında aşkarlayır və problem tez zamanda həll olunur. Yol xidmətinin bizə olan göstəriciləridir. Aylar üzrə bizim hesabatımızı burada qırmızı rəngdə qeyri-kafi, bu əşit olunan rənglərdə, sonra kafi, yaxşı, bir də əla rənglərlə biz bunları ayırmışıq. Maraqlı, elə o qədər də mürəkkəb peşənin xüsusiyyətlərini bir ay müddətində öyrənmək mümkün olmasa da, bu da bir təcrübədir. Elə təcrübə ki, bu gənclərin gələcəkdə burada asanlıqla iş tapmalarına zəmin yaradacaq. Ayşə İsazadə, Fərid Əlizadə, Bakı. Bəli, bizim hər sahədə təcrübəli gənclərə ehtiyacımız var. Bununla da buraxılışımızı yekunlaşdırırıq.